Bir neçə gün əvvəl başda sürücü Fəxrəddin Nəsirov tərəfindən ağır küçə söyüşləri ilə təhqir olunan Nərimanov rayon polis şöbəsinin tağım komandiri Mehdi Səlimov tutduğu vəzifədən azad olunub. Məlumata görə, Mehdi Səlimov təqaüdə göndərilib. Hüquq mühafizə orqanlardan məlumat təsdiqlədilər. Bildirilir ki, həqiqətən də Mehdi Səlimov təqaüdə göndərilib. Xatırladaq ki, Mehdi Səlimov təqir etdiyinə görə sürücü Fəxrəddin Nəsirov barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə 15 gün müddətində izbata qaydada həbs tədbiri seçilib.